Cəlilabad rayonunda bədbəxt hadisə baş verib. İt dişləyən az yaşlı qız həyatını itirib. İctimai televiziyanın verdiyi son məlumata görə 2012-ci il təvəllüdlü Zülfiyə Rızayeva küçədə olarkən ona it hücum edərək dişləyib. Müxtəlif xəsarətlər alan və möhkəm qorxan az yaşlı qız dərhal xəstəxanaya yerləşdirilib. Ona quduzluq əleyhinə iynə də vurulub. Vəziyyəti yaxşılaşmadığı üçün Bakıda xəstəxanaların birinə təxliyə edilib. Həkimlərin bütün səylərinə baxmayaraq az yaşlı qız ötən gün axşam saatlarında həyatını itirib. Allah rəhmət eləsin.